5-ci sinif dərsliyindən səhifə 20, fərqi təyin etmə mövzusunun davamıdır. 9-cu tapşırığa baxırıq. 9-cu tapşırıqda fərqi müxtəlif dəqiqliklərlə təxmin edin. Burada səhifənin yuxarısında izahı verilmişdir müxtəlif üsullarla fərqi təyin etməyi. Və burada bir neçə üsuldan istifadə olunur. Əvvəlcə ilk rəqəmlərinə görə yuvarlaqlaşdırmaqla ilk rəqəmlərinə görə təxmin etmə. Sonra və bundan başqa son rəqəmlərinə görə və ilk iki rəqəminə görə təxmin etmə və digər bir nümunədə isə yüzlüklərə, mindliklərə qədər təxmin etməklə hesablamaq olar. Qeyd edim ki, 7623 çıx 987. Yəni, müxtəlif cür göstərmək olar, təxmin etmək olar fərqi. Və mən buna uyğun təxmini etməni iki üsulla göstərəcəm hər birində. Siz istəsəniz, müxtəlif formalarda, müxtəlif mərtəbələrə yuvarlaqlaşdırılaraq və alınan nəticələri müqayisə etməklə qeyd edə bilərsiniz dəftərinizdə. Və burada əvvəlcə hesablayaq. 7623-dən 987-ni çıxanda alınacaq 6636. Və 6636 alınacaqdır. Əvvəlcə təxmin edək yüzlüyə qədər yuvarlaqlaşdırmayla. Yəni 7623 yüzlük mərtəbəsinə qədər yuvarlaqlaşdırılarkən 7600-ə uyğun gələcəkdir. Yəni 6-dan sonraki rəqəm kiçik rəqəm olduğu üçün olduğu kimi qalır. 987-də isə yuvarlaqlaşdırılarkən 9-dan sonraki rəqəm böyük rəqəm olduğu üçün bir vahid əlavə olunur, alınacaq 1000. Sonra isə aldığımız qiymətlərin fərqini tapaq. 7600 çıxılsın 1000. Burada təxminən 6600-ə bərabər olacaqdır. Nəticələri müqayisə etsək, 6636 və 6600. Təxmin, yəni bu üsulla yüzlük mərtəbəsinə qədər təxmin etmək üsulu ilə dəqiq qiymət təxmini qiymətdən böyük olacaqdır. Digər bir üsulu qeyd edək. İlk rəqəminə görə misal üçün 7623 çıx 987-də bilirik ki, 6636-dır və ilk rəqəminə görə 7623 burada təqribən 8000-ə uyğun gələcəkdir və 987 isə ilk mərtəbəsi, yəni bu rəqəmlərdən sonra 5-dən böyük rəqəmlər olduğu üçün həmin hansı mərtəbəyə qədər yuvarlaqlaşdırırsa, onun üzərinə bir vahid əlavə olunur. Yəni, 7623 idi, 7-dən sonra 6 rəqəmi böyük rəqəm olduğu üçün 7-dən üzərinə bir vahid gəldik və bundan sonraki rəqəmlər 0-la əvəz olunur. Digər halda da 9-dan sonraki rəqəm 8, 8 5-dən böyük rəqəm, yəni yuxarı rəqəmlər olduğu üçün 9 üzərinə 1 gələndə 1000, yəni 10 olur. Yəni bu 9-dan sonrakı rəqəmlər də 0-la əvəz olunur. Yəni 1000 alınacaqdır. Yəni aldığımız təxmini qiymətlər 8000 çıx 1000. Təqribən olacaqdır 7000. Yəni təxmini qiymətimiz 6636 dəqiq qiymətimizdir. Təxmini qiymətimiz isə 7000-dir. Yəni müqayisə etsək, bu zaman ilk mərtəbəsinə görə, yəni ilk rəqəmə görə təxmin etmə zamanı təqribi qiymətimiz dəqiq qiymətdən böyük olacaqdır. Və digərlərini də bu üsulla həll etməklə davam edirik. 3540 ikincisi. 3540 çıx 345. Yəni burada əvvəlcə hesablayaq. 3195 və
Əvəzim, mənə, bundan əvvəlkində olduğu kimi 100-ə yay qədər yuvarlaqlaşdıra bilərik və yaxud da ən mənə, az dəqiq qiymətə ən yaxın təxmin etməklə də elə bilərik ki, bu, onluğa qədər yuvarlaqlaşdırma da ola bilər. Yəni, istədiyiniz kimi mənə yuvarlaqlaşdıra bilərsiniz, yəni təxmin edə bilərsiniz. Çünki burada sırf hansı üsulla dediyi qeyd olunmur. Ona görə də sizin istədiyiniz formada yuvarlaqlaşdırıb təxmini qiyməti hesablaya bilərsiniz. 3540, yəni burada onluq sıfırla bitdiyi üçün 100-lüyə qədər yuvarlaqlaşdırıram, daha rahat olar məncə. 3500-ə yuvarlaqlaşdır, çünki 5-dən sonraki rəqəm 5-dən kiçik rəqəmlərdən biri olduğu üçün olduğu kimi qalır, ondan sonraki rəqəmlər sıfırla əvəz olunur. 345-də isə 100-lüyə qədər yuvarlaqlaşdırarkən 3-dən sonraki rəqəm, yenə də 5-dən kiçik olduğu üçün 3 olduğu kimi qalır, ondan sonraki rəqəmlər isə 0-la əvəz olunur. Aldığımız təxmini qiymətlər 3500, çıx, 300 və fərqini tapaq 3000, təxmini 3200-ə bərabərdir. Müqayisə edərik, dəqiq qiymətimiz 3195, təxmini qiymətimiz 3200-dür. Yəni, təxmini qiymətimiz dəqiq qiymətimizdən kiçik oldu. Təxmini qiymətimiz dəqiq qiymətimizdən böyük oldu, daha doğrusu. İndi isə baxırıq 3-cü tapşırığa. Yəni, digər üsuluna, 2-ci üsuluna. Burdan, deməli, ilk rəqəmə görə də yuvarlaqlaşdıra bilərik. 3540, ilk rəqəmə görə yuvarlaqlaşdırmaq. Burada birincini, azalanı milliyə qədər yuvarlaqlaşdırarıq. Burada 3-dən sonra 5 gəlir, yəni 5 və 5-dən yuxarı rəqəmlər olduğu zamanı yuvarlaqlaşdırmada hansı mərtəbəyə qədər yuvarlaqlaşdırılırsa, onun üzərinə bir vahid əlavə edirik, yəni 4000 olur təxminən. 345-də isə 100-ə qədər yuvarlaqlaşdırarkən, yenə də bundan əvvəl eləmişdik, yəni ilk rəqəmlə görə bu da olacaqdır təxminən 300. Və fərqini tapaq, 4000 çıxılsın 300. Təxminən 3700-ə bərabərdir. Yəni, burada da gördük ki, bizim aldığımız qiymət 3195 idi. Yuvarlaqlaşdırma zamanı təxmin etdiyimiz qiymət isə 3700 idi. Yəni, burada da təxmin etdiyimiz qiymət dəqiq qiymətdən böyükdür. Üçüncü misala baxırıq. Üçüncüdən 8415 çıx 3003. Burada dəqiq qiyməti hesablayaq. 5412 olacaqdır. 5412 dəqiq qiymətimizdir və əvvəlcə ilk rəqəminə görə yuvarlaqlaşdıraq. 8415 ilk rəqəminə görə və yaxud da ilk iki rəqəminə görə və yaxud da edə bilərik. İlk iki rəqəminə görə yuvarlaqlaşdırmaq, yəni təkcə onluq yüzlük, yüzlük mərtəbəsinə qədər yuvarlaqlaşdırmadıq, bu zaman 8400 olacaqdır. Çünki 4-dən sonraki rəqəm kiçik rəqəmdir, olduğu kimi qalacaqdır. Həmin mərtəbə sonrakılar 0-la əvəz olunur. 3003 isə təqribən, yəni kiçik rəqəmlər olduğu üçün 0-dır və olduğu kimi qalır, 3000-ə yuvarlaqlaşır. 8400-dən də çıxarıq 3000. Alınacaq təxmini qiymət 5400. Yəni, 5412, yəni, qeyd edirəm yenə də, ilk iki rəqəminə görə, yəni, belə bir üsul da var idi təxmin etmədə, demək, dəqiq qiymətimiz böyük olacaqdır 5400-dən. Və digər bir üsul da deyək ki, dəqiq qiymətə daha yaxın qiyməti təxmin etmək ilə də mənə edə bilərik. Burada 8415, yəni daha yaxın qiyməti almaq üçün ən kiçik mərtəbəyə qədər yuvarlaqlaşdırarıq. Burada onluq mərtəbəsinə qədər yuvarlaqlaşdırıq, alarıq. Buradan 1-dən sonra 5, yuxarı qiymətlər olduğu üçün 5-dən yuxarı. Bu 5 və 5-dən yuxarı olan. Yəni, həmin mərtəbənin üzərinə bir vahid əlavə edirik, alınacaq 8420. Digərində isə 3003-də. Burada onluq mərtəbəsi 0-dır və ondan sonraki rəqəm 3-dür. 5-dən kiçik rəqəmlərdən biri olduğu üçün heç bir dəyişiklik olmur. Bu
zaman yuvarlaqlaşdırma zamanı 3000-ə bərabərdir. İndi isə fərqi hesablayaq. 8420 çıx 3000. Alınacaq 5420. Burada dəqiq qiymətimiz 5412 idi. Təxmin etdiyimiz qiymət isə 5420 idi. Burada da gördüyünüz kimi təxmin etdiyimiz qiymət dəqiq qiymətdən böyük oldu. Dördüncü misala baxırıq. Burada 9176 çıx 1315. Əvvəlcə dəqiq qiymətimizi hesablayaq. Evet. 7861 olacaqdır. Və baxsaq, deməli milliyə qədər yuvarlaqlaşdıraq. Bu dəfə hər ikisini milliyə qədər yuvarlaqlaşdırsaq, 9176 milliyə qədər yuvarlaqlaşdırsaq, 9-dan sonrakı rəqəm kiçik rəqəm olduğu üçün yuvarlaqlaşdırma zamanı 9000-ə bərabərdir. 1315-də isə 1-dən sonrakı rəqəm kiçik rəqəm olduğu üçün azalanda olduğu kimi o da olduğu kimi qalır, digər rəqəmlər isə sıfırla əvəz olunur. Yəni 1000 olacaqdır. İndi isə fərqi baxırıq. 9000 çıx 1000. 8000-ə bərabərdir. Və aldığımız təxmini qiymət 8000. Dəqiq qiymətimiz üçün isə 7861-dir. Müqayisə zamanı görək təxmini qiymətimiz böyük olacaqdır. Digər bir üsulda isə dəqiq qiymətə daha yaxın təyin etməklə. Yəni 9176-da ən yaxın mərtəbə vahidinə qədər yuvarlaqlaşdırar. Yəni ən dəqiq qiymət alına biləcək mərtəbə vahidinə qədər, yəni onluq mərtəbəsinə qədər yuvarlaqlaşdıraq. Bu zaman görək 7-dən sonrakı rəqəm 5-də və yuxarı olduğu üçün həmin mərtəbənin üzərinə bir vahid əlavə edirik. Bu zaman alınacaq 9180. Digər ədədimiz isə 1315 və 1, yəni onluq mərtəbəsinə qədər yuvarlaqlaşırsa, 1-dən sonrakı rəqəm 5 olduğu üçün həmin 1-ün üzərinə 1 əlavə edərik, yəni həmin mərtəbəyə 1 vahid əlavə olunur. Alınacaq 1320. İndi isə fərqini tapaq. 9180 çıx 1320. 7860 alınacaqdır. Bizim digər isə qeyd edək, dəqiq qiymətimiz 7861 idi. Və 7860-da yuvarlaqlaşdırma zamanı aldığımız qiymət olduğu üçün müqayisə zamanı görək ki, dəqiq qiymətimiz təxmin etdiyimiz qiymətdən böyük olacaqdır. Siz istədiyiniz kimi yüzlüyə qədər, milliyə qədər, yəni müxtəlif üsullarla da son 3 rəqəminə görə və yaxud da digər hallarda istədiyiniz kimi yuvarlaqlaşdıraraq davam edə bilərsiniz. 5-ci misala baxırıq. 5-ci misalda 12875. Burada 12875 çıx 4019. Dəqiq qiymətini hesablayarkən 6, 5, 8856 olmalıdır. Əgər 6, 5, 8856. Sonra isə yuvarlaqlaşdıraq. Yəni, hər ikisində ilk rəqəmin mərtəbə qiymətinə görə təxmin etmə. Yəni 12875. İlk rəqəminə baxaq. 1 və yəni 10 milliyə qədər yuvarlaqlaşdırarıq burada. Və yaxud da ilk 2 rəqəmə görə təxmin edək. Yəni milliyə qədər yuvarlaqlaşdıraq hər ikisini. Bu zaman 2-dən sonra 8 olduğu üçün bir vahid əlavə olunur. Yəni böyük rəqəm olduğu üçün alınacaq 13000. 4019-da isə millik mərtəbəsinə baxırıq. 4-dən sonra 0-da, 2-ci rəqəmdə heç bir dəyişiklik olmur. Yəni 0-la vəzə olunur, olacaqdır 4000. 13000-dən çıxarıq 4000, alınacaq 9000.
Mülkiyyətlərin deməli müqayisə isə 8856. Dəqiq qiymətimiz kiçik olacaqdır təxmini qiymətdə. Və yaxud da yüzlüyə qədər yuvarlaqlaşdırma ilə deməli davam edirik. 12875. 100-ü mərhələsinə qədər yuvarlaqlaşdırsaq təxminən 8-dən sonra 7 böyük rəqəmdir və 8-in üzərinə bir vahid əlavə edirik. 12900 olacaqdır. Digər isə 4019. 100-ə qədər yuvarlaqlaşdırma zamanı kiçik rəqəm olduğu üçün heç bir dəyişiklik olmur. 4000 olacaqdır. Burada isə baxarıq 12900-dən çıxarıq 4000. Təxminən 8900 alınacaqdır. Burada da dəqiq qiymətimiz 8856, təxmini qiymətimiz 8900-dür. Burada da görərik ki, düzdür, yaxın olsa da, daha yaxın qiymət almış olsa da, bizim təxmin etdiyimiz qiymət dəqiq qiymətdən böyükdür. Davam edirik. Sonuncu, 6-cı misalımıza baxırıq. 7017 və 670. Burada əvvəlcə onluğa qədər yuvarlaqlaşdırma ilə baxaq. Onluğa qədər yuvarlaqlaşdırsaq, bu zaman hər birini 7017 onluq mərtəbəsinə qədər yuvarlaqlaşdırsaq alarıq 7 böyük rəqim olduğu üçün onluq mərtəbəsinin bir vahid əlavə edirik. 7020 olacaqdır. 670 670 isə olduğu kimi qalır onluq mərtəbəsi, çünki onluqdur. Bu zaman 7020 çıxar 670. Yəni burada təxmini alarıq 6350. Dəqiq qiymətinə baxsaq 6347 dəqiq qiymətidir. 6350 isə təxmini qiymətidir. 6347 kiçik olacaqdır təxmini qiymətdən 6350-dən. Digər üsulda isə ilk rəqəmə görə təxmin etmək edək. 7017, yəni bu zaman təxmin etsək 7000 olacaqdır. Yəni kiçik rəqəm olduğu üçün 670-də də ilk rəqəmə görə təxmin etsək alınacaq 700. Yəni hər ikisi ilk rəqəmə görə təxmin edilir və 7000-dən də çıxarıq 700 alınacaq 6300. Yəni, burada da müqayisə etsək, 6347-də qiymətimiz böyük olacaqdır təxmin etdiyimiz qiymətdən, 6300-dən. Yəni, bu şəkildə istədiyiniz formada müxtəlif dəqiqliklərlə təxmin edə bilərik. 10-cu tapşırığa baxırıq. 10-cu tapşırıqda aşağıdakı cavablara görə fərqin hansı dəqiqliklə hesablandığını yazın. Hesablamaları göstərin. A variantına baxırıq. 2315 çıx 1096. Təqribən 1000-ə bərabərdir. Burada təqribən 1000-ə bərabər olması üçün bunları milli mərtəbəsinə qədər yuvarlaqlaşdıraq. 2315 milli, yəni ilk rəqəmə görə təxmin etmə edəriksə, bu zaman milliyə qədər yuvarlaqlaşdıraq. 2-dən sonra 3 kiçik qiymət olduğu üçün 2000 olacaqdır təxminən. 1096 da milliyə qədər yuvarlaqlaşırsaq alarıq 1000. Yəni bu zaman fərqi 2000-dən də 1000-in çıxarıq. Deməli, 1000-ə bərabər olacaqdır. Yəni, burada 2000 çıx 1000 alınır 1000. Yəni, bu şəkildə bir variantına baxırıq. 6837 çıx 704. Fərqi təqribən 6140-a bərabərdir. Əgər 6140-a bərabərdir, bu zaman düşünərik ki, 6140. Burada onluq mərtəbəsi göstərilibsə, onluğa qədər yuvarlaqlaşdırma ola bilər. Yəni, hər iki mərtəbə vahidini onluğa qədər yuvarlaqlaşdıraq, davam edək. 6837 onluq mərtəbəsinə qədər yuvarlaqlaşdırsaq, 3-dən sonra 7 böyük rəqəm olduğu üçün bir vahid əlavə edirik həmin mərtəbəyə. Alacaq 6840. 704 isə
onluq mərtəbəsinə qədər yuvarlaqlaşdırsaq, 4 kiçik rəqəm olduğu üçün 0 olur. Yəni 700 olacaqdır. Yəni 6840-dan çıxarıq 700. Alınacaq 6140. Yəni demək ki, deməli ikinci variantda, B variantında onluğa qədər yuvarlaqlaşdırmaqla təxmin edilmişdir qiymətlər. C variantına baxırıq. C variantında 12735 çıx 2105. Fərqi təqribən 10700-ə bərabərdir. 700-ə bərabər olduğu nəzərə alaraq burada 700-ə qədər heç bir rəqəmi yazılmadığı üçün təxmin edə bilərik ki, burada 100-lüyə qədər yuvarlaqlaşdırma hesablanıb. Baxaq. 12735. Yəni burada da qeyd etdim 10700. Yəni burada 7-yə qədər 0-dır. Yəni o deməkdir ki, təklik onluq 100-lük. Yəni 100-lük mərtəbəsinə qədər yuvarlaqlaşdırma olub sonra hesablanıb. Yəni belə götürək. 100-lüyə qədər yuvarlaqlaşdırma edək. Bu zaman 7-dən sonra gələn 3 5-dən kiçik rəqəm olduğu üçün heç bir ədəd əlavə olunmur və 7-dən sonrakı rəqəmlər olduğu kimi 0-la əvəz olunur. Yəni 7-yə qədər, 3-ə qədər bütün rəqəmlər olduğu kimi yazılır. Yəni 12700. 2105. Burada deməli 100-lüyə qədər yuvarlaqlaşdırılır. 1-dən sonrakı rəqəm kiçik rəqəmlərdən biri olduğu üçün olduğu kimi qalır. Qalanları 0-la əvəz olunur. Və fərqini tapaq. 12700 çıx 2100. Burada da alınacaq 10600. Yəni, ola bilsin ki, bunun başqa variantı yoxdur. Sadəcə olaraq, ola bilsin ki, burada rəqəm səhv olubdur. Yəni, çünki nə onluğa qədər, nə təkliyə qədər, yəni, minliyə qədər yuvarlaqlaşdırmada heç birində digər bir variantda 10700 alınmır. Yəni, təqribən 10700-ə yaxın ədəddir, 10600. Yəni, dəqiq hesablama kimi götürmürük, təxmini hesablama kimi götürürük. D variantında 4037, 2000-2815. Fərqi təqribən 2200-ə bərabərdir. Burada diqqət etirsək, yenə 100-lük mərtəbəsinə qədər heç bir rəqəm yoxdur. Demək ki, hər birini 100-lüyə qədər yuvarlaqlaşdırıq. 4037-də 100-lüyə qədər yuvarlaqlaşdırsa, 0-dan sonraki rəqəm kiçik rəqəm olduğu üçün heç bir dəyişiklik olmur, 0-la əvəz olunur digər rəqəmlər. Yəni, buradan 3 və 7. Alınacaq 4000. 2815-də isə 100-lüyə qədər yuvarlaqlaşma 8-dən sonra 5-dən kiçik rəqəm olduğu üçün bu xəttə qədər olduğu kimi köçürülür və sonrakılar 0-la əvəz olunur. İndi isə fərqini tapaq. 4000-dən çıxarıq 2800 alarıq 1200. Demək ki, təxmini fərqi təqribən 1200-ə bərabərdir. 11-ci tapşırıqa baxırıq. 11-ci tapşırıqda 2-4 rəqəmli ədədin fərqi təqribən 3500-dür. Bu hansı ədədlər ola bilər? Bir neçə nümunə yazın. Bu ədədləri necə seçdiyinizi, parta yoldaşınızı izah edin. Əvvəlcə baxaq görək, 3500 hansı ədədlərin fərqi kimi göstərə bilərik. Yəni, aralarına biri digərinin 3500 fərqi olan hər hansı bir ədəd götürək. 2674. Tutaq ki, birinci ədədimiz budur. Və 2-4 rəqəmli ədədin fərqi təqribən. Yəni, bunu yuvarlaqlaşdıraq 100-lüyə qədər. 100-lüyə qədər yuvarlaqlaşdırsaq, alarıq. İstədiyimiz ədədi götürürük, 100-lüyə qədər yuvarlaqlaşdırırıq. Yəni, 6-dan sonraki rəqəm böyük olduğu üçün yuvarlaqlaşanda 2700 olacaqdır. Və təqribən fərq 3500 olduğu üçün artıq biz yuvarlaqlaşdırdığımız təqribi qiymətini tapdığımız ədədin üzərinə 3500 gələrik. 3500 üstəgən 2700 alınacaqdır 6200. Yəni, bu olacaq ədəd yuvarlaqlaşdırılarkən, yəni birinci ədədimiz artıq bilirik ki, 2674-dür. İkinci ədədimiz isə yuvarlaqlaşdırılarkən 6200 alına biləcək istədiyimiz ədədi yaza bilərik. Misal üçün, buna 6234 yaza bilərik və yaxud da 6356 yaza bilərik, yəni istənilən bir ədədi yaza bilərik. Bunu yazsaq belə, 100-lüyə qədər yuvarlaqlaşdırılarkən 2-dən sonra kiçik rəqəm olduğu üçün, yəni
buradakı 2-dən sonraki rəqəmə diqqət etmək lazımdır ki, 5-dən kiçik rəqəmlərdən biri yazılsın. 0, 1, 2, 3, 4 rəqəmlərindən biri yaza bilərik. Və digər texnik mərtəbəsini isə istədilən qədər rəqəmi 0-dan 9-a qədər yazmaq olar. Yəni, burada 100-ə qədər yuvarlaqlaşdırsaq, alınacaq 6200. Yəni, gördüyünüz kimi, 6200-dən də 2700-ün fərqi 3500-ə bərabər olacaqdır. Çünki 3500-də 2700-ü, yəni 6200-ü bu şərtlər altında tapmışdıq. Yəni, bu ədədlər qeyd etdiyimiz kimi, birincisi 2674 və yaxud ikincisi isə 6234 ədədlərdir, ola bilər. Yəni, və yaxud da bunlara yaxın bir ədədlərdən biri siz özünüz hesab bilərsiniz ki, hansı ki yuvarlaqlaşdırılarkən buna bənzər rəqəmlər alınsın. Arasındakı fərq 3500 olsun yuvarlaqlaşdırma zamanı. 12. Stadion 33 min nəfərlikdir. 22.395 bilet satılmışdır. Kasada təxmini neçə bilet qalmışdır? Bildik ki, stadionda 33 min nəfərlik yer var. 22.395 bilet satılıb. Əvvəlcə çıxıb, sonra yəni 33 minlə 22.395-in fərqini tapıb aldığımız qiyməti yuvarlaqlaşdıra da bilərik və yaxud da əvvəlcədən yuvarlaqlaşdırıq, sonra da fərqi tapa bilərik. Not tutaq ki, milliyə qədər də yuvarlaqlaşdıra bilərik, yüzlüyə qədər də. Yəni, bir neçə üsulla qeyd edək, 30, yəni dəqiq, ən dəqiq qiyməti təxmini olaraq, ən dəqiq qiyməti, ən yaxın qiyməti almaq üçün onluğa qədər yuvarlaqlaşdıraq əvvəlcə. 22.000, 9-dan sonra 5 gəldiyi üçün bir vahid əlavə olunur. 22.400. Sonra isə fərqin tapaq. 33.000-dən çıxarıq 22.400-ün. Və yaxud da çıxdıqdan sonra da alınmış fərqi də yuvarlaqlaşdıra bilərik. Yəni, hər iki halda da mümkündür. Təxmini qiymətimiz olacaqdır 10.600. Və yaxud da 22.395-i minliklə mərtəbəsinə qədər də yuvarlaqlaşdıra bilərik. Yəni, daha dəqiq qiymətdən daha fərqli qiymət ala bilərik. Yəni, dəqiq qiymətdən daha uzaq qiymət olacaqdır. Çünki ən yaxın qiyməti aldığımız təxmini qiymət bu ola bilər. Yəni, 10.600. Burada olacaqdır. 2-dən sonra kiçik qiymət olduğu üçün 22.000 olacaqdır. Bu zaman 33.000-dən çıxarıq 22.000. Alarıq 11.000. Bu zaman bu şəkildə qiymət almış ola bilərik. Yəni, dəqiq qiymətdən daha fərqli qiymət ala bilərik. Yəni, bir neçə üsulunda təxmini neçə bilet qaldığını təyin edə bilərik ki, bu hallarda sərf edir ki, dəqiq qiymətə ən yaxın qiyməti tapmaq sərf edir. Yəni, daha yaxşı olar. Yəni, birinci üsulla yuvarlaqlaşdırma üsulu daha məsləhətə uyğundur.